Pratik Python kursumuza daxil olan növbəti video dərsimizə hoş geldiniz. Keçən dərsimizdə biz sizinlə dictionary'lər haqqında ətraflı məlumat almışdıq və demişdik ki, dictionary metodları bugünkü dərsimizə qalır və bu dərsimizdə artıq biz dictionary metodlarına baxırıq. Bu keçən dərsdən bizdə qalan nested dictionary'dir. Bu haqda heç bir sual gəlmədi və böyük ehtimal ki, hər kəs anlayıb. Artıq hər şey gözəldir və bu da məni çox sevindirir. Və bunu bağladıq, bunu sildik və buradan yazdıq ki, deməli, bizə lazım olan plandır. Əsas burada. Baxın, lüğət metodları. Lüğət metodlarının hər birini qısa şəkildə nəzərdən keçirəcəyik və buna çox vaxtımız getməsin deyə hər zaman olduğu kimi hazır kodlardan istifadə edirik. Yəni, vəsaitimizin içində olan hazır kodlara baxırıq. Clear-dən başlayaq. Lüğət metodlarını biz burada toparlamışdıq. Baxaq, lap başdan clear-i tapaq. Bəli, lüğət nədir? Zip metodu ilə, from keys metodu ilə burada lüğət metodları clear. Gəlin başlayaq clear-dan. Deməli, clear, aydın məsələdir ki, lüğətin bütün elementlərini silir. Mən bunu aparıb orada özüm istifadə etmək istəyirəm. Baxaq, bu şəkildə. Belə. Və hazır. Deməli, clear metodu nədir? Lüğətin bütün elementlərini silir. Bir növ lüğətin içərisini təmizləyir. Məsələn, bunu vurduğum zaman heç bir şey baş vermir. Niyə? Çünki clear metodu aktivdir. Baxın burada. Amma əgər mən bu clear-ı buradan söndürsəm, bir dəqiqə burada dil problemi var. Əgər biz bu clear-ı burada söndürsək, söndürəndən sonra təzədən run vuranda, görürsünüzmü, qiymətlər alınır. İndi burada bir maraqlı bir şey də göstərim. Misal üçün, bu sizə təcrübəli gələ bilər ki, yəni necə oldu ki, lüğət bu şəkildə gözəl və aralarında bərabərlik işarəsi olmaqla çap olundu. Bütün bunun hamısını items metodu eləyir. İndi items metodunu keçəndə bunun necə bu şəkildə olduğunu items metodunda mən də sizə izah eləyəcəm. Burada clear dediyimiz kimi lüğətin bütün elementlərini silir və parametr olaraq da heç bir parametr qəbul etmir. Bu clear metoduydu. Bunu sildik və keçdik dərhal digər metodumuza. Digər metodumuz copy metodudur. Copy metodu haqqında da burada məlumat vermişik. Copy metodu nə işə yarayır? Adından da göründüyü kimi copy metodunun işi kopyalamaqdır. Yəni ki, lüğətin bir başqa dublikatını ya da belə deyək, nüsxəsini çıxarmaq üçündür. Məsəl üçün, biz burada bu hissədən belə bir şey ata bilərik belə və buradan run vuraq. Burada problem çıxır. Bir dəqiqə burada nəsə problem yaratdıq. Parametr qəbul etmir. Burada nə deyir? Your dict is not... Hə, aydın məsələdir. Mən onu bağlayanda təbii ki, your dict də yoxa çıxır. İndi mən your dict-i açım. Ondan sonra bunu işlədək. Bəsələn. İndi burada nə olur? My dict var idi. Fikir verin. İndi my dict-in bir kopyasını çıxartdım. Oldu your dict. Yəni sizin lüğətiniz. Və bu şəkildə hər your dict-i, yəni ikinci lüğəti çap elədiyim zaman qiymətlər birinci lüğətdəki qiymətlər kimi çıxır. Ki, verikmi? Yəni ki, bu copy metodunun işi budur. Yəni, bir lüğətin başqa bir kopyasını yaratmaq. Resursa gəldik. Deməli, get metoduna gəldik. Get çox vacibdir və demək olar ki, mütəmadi olaraq işləyəcəyiniz metodlardan biri get-dir. Get metodu necə işləyir? Ctrl-C. Gəldik bura Ctrl-V. Artıq hissələri təmizləyək. Bu da bir çox artıq hissə yətirmişik. Və bu şəkildə get metodunu yerləşdirdik. Get metodu necə işləyir? Verilmiş ki, uyğun olaraq value-nü qaytarır. Misal üçün, burada get A. A-nı axtarır. Yaxşı, bəs bu tapılmadı hissəsini deməkdir. Bunu burada oxuyuruq. Deyir ki, parametr alır. Key alır, hansı ki, bu key-ə uyğun value qaytaracaq və bir də o value tapılmadıqda nə qaytaracaq, onu alır. Yəni, əgər o A lüğətdədirsə, onun qiymətini axtarır, tapır. Misal üçün, A-nın qiyməti 1-dir, mənə 1-i çap eləyib. Misal üçün, mənim qiymətimdə F yoxdur. Lüğətimdə F yoxdur. Mən burada F verdiyim zaman run F-i tapa bilmədiyi üçün default qiyməti çap eləyir. Yəni, default qiymət də nədir? Mən bura yazmışam ki, misal üçün, tapılmadı. Yəni, bu da tapmadığı üçün gedir mənə deyir ki, bəs tapılmadı. Yəni, belə bir maraqlı bir şey. Yəni, get-i normalda bu qədər dərinliklərinə qədər bilmirsiniz. Yəni, get ancaq qiyməti alır hesab edirsiniz. Amma əslində, get qiyməti də alır və qiyməti ala bilməyəndə özü sizin dediyiniz default qiyməti də sizə qaytara bilir. Yəni, bu da get idi. Yəni, saxlayıb burada özünüz baxa bilərsiniz. Bu da aşağıda hamısını qeyd eləmişik. Yəni, vəsaitin içindən gələn kodlardır bunlar. Bunların hamısını sildik və resurs bölməsindən davam edirik. Items, nəhayət, səbirsizliklə gözlədiyimiz
items bölməsinə metoduna gəldik. Bunu yapışdırdıq bura, artıq hissələrini təmizlədik, getdilər. Və buradan da items'i nəzərdən keçirdik. Deməli, items nədir? Biz keçən və demişdik ki, burada A əgər key idisə, 1 value-dursa, bu A ilə bir-bir yerdə item'dir. Və deməli, items bunların birlikdəsidir. Yəni, bu kodu mən run etdirdiyim zaman, fikir verirsinizmi? Yəni, mənə burada itemlərdən ibarət bir belə deyək də, list yaradır. List olduğunu hardan bilirəm? Bu, böyük mötərizlərdən bilirəm. Amma listin içərisindəki hər bir element bir dictionary'dir. Yəni, biz burada zip deyə bilərik buna. Misal üçün, bu bir zipdir. Hansı ki, biz zip metodundan istifadə edib bunu, bu çıxan datanı, təkrar qaytara bilirik nəyə? Dictionary'ə. Zip metod deyil, daha doğrusu zip funksiyadır. Zip funksiyasından, built-in funksiyadan istifadə edərək bunu edə bilirik. İndi biz burada nəyi bilməliyik? Əsas məsələyə gələk. Biz burada bilməliyik ki, items metodu bizə imkan verir ki, dövr üzərində iterasiyalar aparaq. Dövr deyəndə dictionary üzərində iterasiyalar aparaq. Misal üçün, biz burada deyə bilərik ki, for i k, for i virgül k in my dict nöqtə items, sana items burada print, misal üçün print i virgül k. Aha. Bu nədir? İndi görəcəksiniz bunun nə olduğunu. Run dedik və işləyir. İndi bu nə edir? Deyir ki, i və k üçün, i və k nədir? Yəni, biri key idi, biri value idi. Misal üçün, mən bura yaza bilərəm ki, key, bir də value. Yəni, bunun heç bir əhəmiyyəti yoxdur. Deyir ki, lüğətin içərisindəki hər bir key və value üçün mənə əvvəlcə keyləri çap elə. Ondan sonra da çap elə nəyi? Onların value-larını. Və bu şəkildə. Və aralarında da nəsə istəsəz qoya bilərsiniz daha yeri gəlmişkən. Yəni, misal üçün, trim-i qoymaq istəyirsiniz, nə qoymaq istəyirsiniz, bunu da bura printin qaydalarına görə yerləşdirə bilirsiniz. Və mən bunu run etdirdiyim zaman bu gəlir buradan A-nı götürür. Baxın, key kimi. Çünki items mənə imkan verir ki, bunlar key ilə value gəlib mənim lüğətimin içindən itemlərimi ala bilsinlər. Yəni, özlərinə lazım olan qiyməti ala bilsinlər. Bunları alırlar və bu şəkildə biz gözəl bir lüğət çap etmiş oluruq. Özdə bayaqki kimi yox, yəni birinci videoda öyrəndiyimiz kimi yox, bir qədər fərqli formada çap eləmiş oluruq. Və bu da itemsdir. Items qeyd edək ki, parametr qəbul etmir, yəni heç bir parametr götürmür, buna görə narahat olmaya bilərsiniz. Sonra bunu da sildik və resursumuzdan növbəti metoda baxırıq. Keys metodu. Keys metodu burada bitir. Buradan Ctrl-C. Bunu da yətirək, öyrənək. Keys metodu lüğətdəki keylərdən ibarət bir list yaradır. Necə ki, items metodu itemlərdən ibarət siyahı yaratmışdı. Bu da eyni şəkildə keylərdən ibarət siyahı yaradır. Keylər hansılardır? Yəni, mən burada hərflərim, yəni A, B, C keylərdir. Bunu run etdirdiyim zaman, baxın, keylərdən ibarət bir siyahı yaranır. Deyə bilərsiniz ki, bu nəyə lazımdır? Misal üçün, bayaqki kimi iterasiya burada da qura bilərik. Deyə bilərik ki, for i in my dict nöqtə keys. Bu şəkildə sonra deyə bilərəm ki, print print misal üçün i. Belə elədiyim zaman yalnız keylər çap olunur. Yəni, value-lar çap olunmur. Baxın, A, B, C. Əvvələ bundan bu məqsədlər üçün istifadə edə bilərsiniz. Yəni, bunlar, yəni items-də, key-də, values-dur. Bunlar hamısı iterasiyada bizə çox lazım olur. Çünki iterasiya aparmaq üçün bunlar olmasa heç nə edə bilmirik. Və pop-a gəldik. Pop digərlərindən bildiyinizdir. Yəni, pop-da yeni bir şey yoxdur. Pop yenə də ürək istədiyi birini çıxarır. Və deyir ki, mən onu çıxartdım. Artıq yoxdur. Getdi. Və run vurduq. Run vurduğumuz zaman, misal üçün deyir ki, mən biri çıxartmışam. Neyin yermiş? Pop metodu parametr qəbul etmirmiş, bunu bildik. Lüğətdən verilmiş key-ə uyğun olaraq value-nu silir və bu key-i ona siz verirsiniz. Siz, baxın bura, burada görürsünüz mü? Yəni ki, burada bir səhv olub əslində, deməli burada səhv olub və bu səhv necə olub mən bilmirəm, bunu gələk vəsaitin də içərisində düzəldim, burada görmək məxşu oldu. Burada əslində parametr qəbul etmir deyil, yəni burada olmalıdır ki, iki parametr qəbul edir. Deməli, qəbul edir. Bunu vəsaitdə də düzəldərik. İki parametr qəbul edir. Deməli, tapacağı, axtaracağı, belə deyək, axtaracağı key-i, axtaracağı key və default ifadə. Deməli, default ifadə. Bu nə deməkdir?
Yəni axtaracaq ki, məsəl üçün burada anı axtarır. Anı tapmasa bu default ifadəni çap edir. Məsəl üçün bu anı tapıb deyə bu defaultu çap eləməyib. Yəni məsəl üçün mən burada yazsaydım h, mənim dictionary-imdə h yoxdur. Ona görə də element tapılmadı. Yəni bu default ifadəni çap edir. Yəni error vermir də bir növ belə başa düşək. Yəni error vermədiyi üçün də bunu çap edir. Yəni digərlərində olduğu kimi, yəni listə və digər data strukturlarında olduğu kimi pop burada ürəyi istəyəni çıxarmır. Yəni sizin dediyinizi, sizin tapşırdığınızı çıxarır və o olmayanda da sizə default cavab qaytarır. Burada yazmışıq, əgər A elementi lüğətin içində yoxdursa, deməli element tapılmadı, yazacaq ora. Və pop item də çox maraqlı bir metoddur. Bunu da nəzərdən keçirək. Deməli, bura qədər Ctrl-C. Bu arada biz bir şey də unutmayaq. Deməli, bu düzəlişi Ctrl-C. Bu düzəlişi qaytaraq burada da yerinə yerləşdirək ki, sonra mən bunu əsas sənədin içərisində də düzəldə bilim. Deməli, buradan başladı. Popo hamısını buradan Ctrl-V. Vəsio, artıq yeniləndi. Və davam edirik. Deməli, pop item-ə gəldik, çıxdıq. Pop item, aydın məsələdir ki, bayaqki kimi işləyir. Pop item-in işi popdan fərqli olaraq axtarmır. Yəni, hər hansı bir item-i çıxaracaq. Bunu yapışdıraq bura. Pop item lüğətdən təsadüfi bir key-value cütünü silir və həmin cütü çap edir. Bir dənə run vuraq. Baxırsınız, C ilə 3-ü sildim deyir. Bir də run vuraq. Yenə də C ilə 3-ü silmişəm deyir. Ondan xoşu gəlmir. Nəsə. Deməli, print burada yazdığımız kimi, yəni heç bir parametr də qəbul etmədi. Burada görürük. Pop item heç bir parametr qəbul etmir. Yəni ki, nəyin yirmiş? Lüğətdən təsadüfi bir key-value cütünü silir. Yəni cütü bir yerdə silir. Və həmin cütü çap edir ki, yəni mən bunu artıq silmişəm. Belə bir şey. Burada bizdə set default var. Set default-a da gəlin baxaq. Görək set default metodu nə işə yarayırmış. Burada bitir. Ctrl-C. Set default-u buraya yerləşdirək və işləyək üzərində. Run. Və görün eynir. Lüğətdən verilmiş ki üçün value-nü qaytarır. Və value tapılmadıqda isə sizin verdiyiniz parametr, yəni default-u çap edir. İki parametr qəbul edir ki, və key olmadıqda veriləcək ifadə. Yəni, oxşarlığı popa oxşuyur. Sadəcə popdan fərqli olaraq bu silmir də, yəni həmin datanı. Sadəcə onu əldə edir. Məsəl üçün, set default, baxın, B. İndi bunu maraqlı eləyən odur ki, burada maraqlı eləyən odur ki bunu. Məsəl üçün, bu burada qiymət olmayanda, baxın, fikir verin, burada məsəl üçün G yazdım, hansı ki G yox idi məndə. Bu zaman da görürsünüzmü? Yəni, yenə də tapılmadığını mənə neyə bilir? Çap eləyə bilir. Və burada bir şey də qeyd edək. Set default o deməkdir ki, yəni default qiymətini kökləyir də, yəni qiymət olmayanda ilişib qalmır. Yəni, bu cəhətdən əgər error almaq istəmirsinizsə, mən düşünürəm ki, set default ilə biraz mehriban olmalısınız. Çünki proqramınızı errorlardan qoruyacaq metodlardan biridir. Ondan sonra update-ə gəldik. Update nə işə yarayırmış? Update aydın məsələdir ki, lüğətinizi yeniləyir və ora təzə nələrsə əlavə eləmək istəyirsinizsə, update-dən mehriban olmalısınız. Gəlin, indi update-ə baxaq. Update burada. Bu yuxarı hissəni təmizləyək bu şəkildə. Lüğətdə olmayan key-value cütünü başqa bir lüğətdən alıb ora daxil edəcək. Həmin lüğət varsa, həmin lüğəti özünə parametr kimi götürəcək. Misal üçün, mənim lüğətimin içində A var, B var, C var, amma T yoxdur. Burada deyirəm ki, mydict.update T8, onun üçün lüğətimi çap eləyəndə gedir mənə artıq o 8-i də lüğətimin içindəymiş kimi göstərir. Baxın, fikir verin, T8. Yəni, bu çox vacibdir. Yəni, başqa bir lüğəti bu lüğətin içərisində əlavə etmək fikriniz varsa, bu, möhtəşəm bir şeydir. Yəni, və ya iki lüğəti birləşdirəcəksinizsə və ya belə bir məqsədləriniz varsa, yəni ki, update metodu ilə mehriban olun. Yəni, bir növ bir lüğəti başqa lüğətə birləşdirmək və ya lüğətin içərisinə başqa bir lüğəti əlavə etmək. Yəni, siz başa düşün, bu işləri yerinə yetirmək üçün istifadə edə biləcəyiniz bir metoddur. So, davam edək. Ondan sonra resursa gəldik və values gəldi. Values-a baxaq, görək values bizə nə deyir və düşünürəm ki, values sonuncudur. Bəli, values artıq sonuncu metodumuzdur. Yapışdırdıq bura bunu da və buradan bunların hamısını sildik. Bütün bunların hamısı haqqında yeri gəlmişkən vəsaitdən oxuya bilərsiniz. Orada hamısı, bütün bu kodlar hamısı və izahları ilə qeyd olunublar.
Values hissəsində aydın məsələdir ki, qiymətlər var. Lüğətdəki value-ların qiymətlərindən ibarət listi sizə qaytarır. Bu nəyə oxşuyur? Keys-ə və items-ə oxşuyur. Yəni keys necə ki, key-lərdən ibarət siyahı qaytarırdı, items tuple-lardan ibarət siyahı qaytarırdı və bu da bizə value-lardan ibarət siyahı qaytaracaq və run dedik və gördüyünüz kimi 1, 2, 3 bu şəkildə ən hansı bir siyahın içərisinə yığıldı və bizə təhvil verildi. Və bu şəkildə biz buradakı bütün key metodlarına baxdıq. Bir qısa şəkildə üstündən keçsək, dedik ki, clear təmizləyir, copy kopyasını çıxarır, get istədiyiniz qiyməti lüğətdən götürüb sizə verir. Items dedik ki, iterasiya apararkən itemlərə müraciət etməyi təmin edir. Keys keyləri çıxarır, yəni keyləri əldə edir, belə deyək. Pop hər hansı bir elementi çıxarır, yəni sizin istədiyinizi öz başına yox. Pop item amma bir badalca öz başınadır, yəni o doğrudan da öz başına ürək istəyəni çıxarır. Set default dedik ki, hər hansı başqa, belə deyək, da bir qiyməti tapır və o qiymət tapılmayanda default qiymətini çap eləyir və bundan sonra update dedik ki, yeniləyir, yəni ki, başqa bir lüğəti bu lüğətlə birləşdirmək üçün və ya hər hansı başqa məqsədlər üçün istifadə edə bilərsiniz. Values-dəki aydın məsələdir ki, qiymətlərini çap eləyir. Yəni burada bizə siyahı verən 3 dənə idi. Baxın, values qiymətlərin siyahısını verir, items dedik ki, deməli, bəndlərin, yəni sətirlərin siyahısını verir, yəni ki, dictionary-nin içində olan itemlərində, yəni key value pair-lərin cəmini verir, sayını verir və key sayını, məsələn ki, dictionary-nin içindəki key-lərdən ibarət bir siyahı verir. Yəni bunlar bizə siyahı verirlər və bunların üçündən də iterasiyada istifadə eləmək olur. Yəni ki, for dövrü quranda ya da məsələn hər hansı bir dövr quranda bunların üçündən faydalanıb dictionary üzərində yuxarı aşağı iterasiya əməliyyatları apara bilirsiniz. Belə və dictionary-lər haqqında da bitirdik. Bir şey qalmadı. Bir dənə böyük ehtimal ki, bir video gələcək dictionary-lər haqqında, o nested dictionary-ə aid. Çünki görürəm, biraz çətin başa düşürüm, amma olmasa, yəni bir video gələ bilər və ya gəlməyə bilər. İndi o baxarıq, görək vəziyyət necə olur. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.